İnsanlar var dövlət axtarırlar, kariyer axtarırlar, seks axtarırlar. İnsanlar şöhrət axtarırlar. Nadir insanlar həqiqət axtarır. Hər şey insan öz mənini aşanda başlayır. Və dünyada ən böyük fırtına bir qəlbin həqiqətlə təmasından qopur. Sükut insanı Tanrıya yaxınlaşdırır, yoxsa Tanrının özü sükutdur? Kiçik həqiqətləri ifadə etmək üçün aydın sözlər vardır. Böyük həqiqət üçünsə böyük sükut. Sizcə Tanrıya inam ağlın nəticəsidir, yoxsa ağlın sərhədini aşmaq cəsarəti? İnsan həqiqət axtarır, həqiqətlə burun-buruna gəlsə də onu tanımır. Qulağına bağırsalar da həqiqət ona heç bir təsir eləmir. Özümü belə qurban verməyə hazıram. Ömrüm də, günüm də Quranda ayə var. Həyatım da, ölümüm də Allah üçündür. Salam, mən Hüseyin Nağıyev təqdimatında üzləşməyə baxırsınız və bugünkü qonağım Müşfiq Ötkün. Salam. Hoş gördük. Necəsiz? Şükür Allah. Birinci sezonda, birinci mövsümümüzdə qonaq gəlmişdiniz və bizim birinci mövsümdə ən çox baxılan videolardan biri idi. Sizinlə birlikdə podkast və qonaqların bir çoxu belə bir rəylərdə yazmışdı ki, yenə gəlsin, hətta yeni videoların altında yenə gəlsin, davamı gəlsin. Dinləyicilərimiz sizi sevir. Belə bir sual vermək istəyirəm. Birinci sezonda vermişdim artıq özünüzü təqdim etmək. Bizim ənənəvi sualımız. Sizcə izləyicilərimiz sizə nəyə görə baxır? Mən şərq filosofuyam və ağlın fəlsəfəsini deyil, ürəyin fəlsəfəsini təmsil edirəm. Ürək həqiqətlərindən danışıram. Buna da biganə olmur insanlar. Bu başa düşdür, bu ağılla ürəyin döyüşü bir qəribə bir şeydir də. Məsələn, ağıllı adamlarımız lağ eləyərlər Hind musiqisinə, Hind filmlərinə. Amma insanlarımızın çoxsu bu musiqiləri sevir. Çünki orada birbaşa ürəyə xitab var. Bu belə bir fenomendir. Şərq ağla deyil, ürəyə xitab edir. Şərqin bütün müqəddəs kitabları da elədir. Ona görə mən məsələn ən çox təəccüblənirəm savadlı adamlar içərisində məni bəyənənlər olanda. Deyirəm, o, sənin ürəyin hələ ölməyibmiş. Sən məni bəyənə bilirsənsə, Savadlı adam ürəyi tez ölür ki. Savad təəssüf ki, əksər bir halda ağlın əcaib şəkildə böyüdülməsi və ürəyin yaddan çıxmasına gətirib çıxarır. Belə bir disharmonik bir böyümə. Savad artdıqca insan egoistləşir və savadlı adamlarla heç bir şərq filosofu söhbət edə bilməyibdir. Quran onlara kitab yüklü eşşəklər deyir. İsa Peyğəmbər onlara farisey və kitabçılar deyirdilər. Çox ağıllı, çox alim bir insanla danışmaq çox çətindir. Onların ağlı ilə ürəyi arasında çox vaxt rabitə qırılmış bir durumdadır. Süni intellektlər, təbii intellekt deyirlər. Şərqin təmsillədiyi isə birbaşa ürəkdən çıxan intellekt, təbii intellekt. Düşünürəm ki, azdan çoxdan mən bunu təmsil eləyirəm deyə bu adamların ürəyinə yol tapır. Və səsiniz insanlar üçün çox xoş gəlir deyə ola bilər və səs tonunuz. Səs də şükür Allah'da. İndi Allah bilib ki, mən bu işlə məşğul olacağam. Müvafiq də səslə təchiz edib də. Mənə əslində maraqlıdır. Başlayandan bu sualları verirəm, çünki biraz bizim konseptə oturmaq istəyirəm. Siz bunları danışanda və yaxud hansısa bir fəlsəfədən danışanda izləyicilərimizə və yaxud seminarlarımızda səs tonunuzu hansısa bir yerdə belə sabit saxlamağa çalışırsınız, yoxsa bu sizin təbii danışığınızdır? Məni tanıyanlar bilir ki, bu mənim təbii danışığımdır. Biraz diapazon qalxa bilər, düşə bilər. Amma sizə bir şey söyleyeyim. Dediyiniz mövzu ümumiyyətlə maraqlıdır. Səslə fikrin eyni dalğada olması. Quranda xüsusi bir ayə var. Deyir ki, namaz vaxtı səsinizi nə çox çoxaldın, nə də çox azaldın ki, eşidə biləsiniz. Mən bunun mesajını anladım. Bunun mesajı odur ki, namaz qılarkən, yəni Allahla söhbət eləyərkən elə bir frekans tutun ki, səsinizdə o sizin sinənizi narahat elə, sizin sinənizə çatsın, ürəyinizə çatsın. Başa düşürsünüz? Bir səmimiyyət səsinə qədər gəlin və sonra
o səslə danışın. Orada önəmli olan səsini Allaha duyurmaq yox, öz ürəyinə duyurmaqdır. Əgər bunu eləmirsənsə, ya ucadan bağıra-bağıra namaz qılırsan, ya belə pıçıltı ilə sən nə dediyin sənin öz ürəyinə çatmır, demək ki, heç Allaha da çatmır. Və bir şey söyleyeyim, insanların özellikle ruhani tərbiyəsi olan insanların nitqlərinə fikir verərəm. Və düşünürəm ki, onların nitqinin dadı Allahla ünsiyyətdə qazanılır. Yəni nitq orada dadlanır, sonra Allahla ünsiyyətdə hansı səmimiyyətdədirsə, hansı səs frekansındadırsa insan, sonra gəlib insanlarla da o cür danışır. Və uğursuzluğu bunun Allahla olan ünsiyyətdə becərilir. Orada yetişir düşünürəm. Və səsin də önəmi var. Bir də Quranda başqa bir ayə də var, onlara təsirli sözdür. Bəziləri görürəm ki, bunu oynamağa çalışırlar aktyor kimi. İzləyirəm də. Fikirləşirlər ki, səsi vermək, yığmaq bu bir sənətdir. Bilirsiniz, əvvəllər gözəllik bütöv idi şərqdə, ruhaniyyatda. Sonra onu profesional şəkildə oğurlayıb işlətməyə çalışdılar. Biri başladı səs üzərində işləməyə, biri üz mimikalar üzərində işləməyə, biri nə bilim işin elmi tərəfini işləməyə başladı. İndi məsəl üçün alimlər var, ruhaniyyatın elmini bilirlər. Nə bilim, yaxşı avazla danışanlar var, aktyorlar var, qəşəng səsi ifadə edə bilirlər. Amma bunlara çox baxmaq olmur. Aktyora bir müddətdən sonra baxırsan ki, qəşəng rol oynayır, ürəyində yoxdur, sünidir. O birisi isə biliyi verir, yenə də ürəyində yoxdur. Bu isə bütöv şəkildə olmalı. Bütöv şəkildə olanda həqiqət özü sənin səsvi də idarə edir, halvı da idarə edir. Mən ustadım Asifat haqqında deməyi çox sevirəm. Çünki mən ilk dəfə fəlsəfəni təbii şəkildə onda gördüm. Əvvəllər UTZ rəhmətə gedəndə, hətta o dövrdə, mən 4 il onun tələbəsi oldum. Mən demək olar ki, onun bütün əsərlərini əzbər bilirdim. Mənim kimi yaddaşı olmayan adam, məsələn, onun bir 47 kitabı vardı. Bilirdim ki, hansı fikir hansı kitabda gedir, ondan sonra nə fikir gələcək. Ona qədər bilirdim. Sonra bunlar hamısı mənim yaddaşımdan silindi. Bəlkə iliklərimə oturdu, ruhuma oturdu. Amma ondan aldığım, özətləməyə çalışdığımda hər dəfə mən ondan nə aldım? Mən ondan aldığım ən böyük təcrübə bu idi ki, o həqiqətlə yaşayırdı. Onun səsini, bədənini, yerindən hoppanmasını belə becərdiyi həqiqət müəyyən edirdi. Həqiqət elə bir ki, bitə-bitə çıxırdı onun danışığında. Mən başa düşürdüm ki, bunu əzbərləmək mümkün deyil, bunu konspektləşdirmək mümkün deyil. Bu dəqiqə burada yaranır və səs, ritorika, ondan sonra informasiya hamısı belə ilhamla o dəqiqə yaranır və ən yaxşı şou da, fəlsəfə şousu da budur. Bunu imitasiya eləyəndə, böləndə, ayrı-ayrı aspektlərini məşq eləyəndə alınmır. İnsanlar da onu başa düşür. İnsanlara çatır sonra, bu, mütləq çatır bu. Ki artıq sən bir növ rol oynamış kimi ortada olursan. Yoxsa aktyorlar ən gözəl filosof olarlar. Çünki onlar bunu çox yaxşı mənimsəyə bilirlər. Həqiqətdən danışanda belə bir daim tez-tez işlətdiyimiz bir söz var. Həqiqət sükutda gizlidir deyə bir söz istifadə edirsiniz və bunu tez-tez istifadə edirsiniz. Bu ifadəyə görə belə bir sualım var. Sükut insanı Tanrıya yaxınlaşdırır, yoxsa Tanrının özü sükutdur və həqiqəti Tanrı ilə birləşdirmək kimi başa düşmək olar? Başa düşürsünüz. Həqiqəti bir formul kimi axtarırlar. Düşünürlərsə elm özəlliklə, düşünür ki, həqiqət hansısa bir formuldur. Tutalım ki, Qurandan götürür, la ilahə illallah, bu formul həqiqətdir. Yəni bunu axmaq bir adam da təkrarlasa, həqiqəti əldə etmiş olacaq. Yox. Həqiqət o deyil. Sən qəlbini çiçəkləndirirsən, təmizlənmə texnikaları ilə, orucla, ibadətlə, xeyir əməllərlə əsas etibarilə, Quranı oxumaqla və günlərin bir günü bu proses dərinləşirsə, sənin anlama qabiliyyətin çiçəklənir. Sən anlayan olursan. Anladığın zaman ən yaxşı kitab sənin üçün elə sükut olur. Yazılar da sənə çox şeylər deməyə başlayır.
Məsələn, dünyanın ən böyük müdrikləri çox gözəl şərh eləyənlər olublar. İsa Peyğəmbər gəlirdi hansısa bir kəndə, açırdılar Əski Əhddən bir-iki sətr oxuyurdular Tövratdan və o deyirdi, bilirsinizmi burada nə var? Başlayırdı açmağa, şərh eləmək. Bir də bunu Konfutsuda da gördüm. Konfutsu deyir ki, balalarım elə bilirsiniz, mən yeni şeylər deyirəm, mən qədimliyi sevir və onu şərh etməyi bacarıram. Bu şərh etmə şeyi güclü olur bu müdriklərdə. Ona görə ki, onlar mətnin nə dediyini, alt qatlarında nə dediyini çox gözəl anlaya bilirlər. Amma daha artığı onlar sükutun nə dediyini belə anlayırlar. Ona görə insan həqiqət axtarır, həqiqətlə burun-buruna gəlsə də onu tanımır. Qulağına bağırsalar da həqiqət ona heç bir təsir eləmir. Amma insan yetişəndə, yetərli bir hala gəlib çatanda, pişiyin miyoltusu da ona həqiqətdən danışır, belə deyək. Mətnlər də ona həqiqətdən danışır, ən çox da həqiqətdən sükut danışır. Rabindranath Tagorun bir sözü var, şeiri var. Deyir ki, balaca stəkandakı su aydın, böyük okeandakı su isə bulanıqdır. Kiçik həqiqətləri ifadə etmək üçün aydın sözlər vardır, böyük həqiqət üçünsə böyük sükut. Ona görə müdriklər sükutu sevərlər. Onlar anlama səviyyəsinə gəlib çatarlar və o anlama səviyyəsində dünyanı dinləməyə bayılırlar da. Yəni ona görə sükutu müdriklərin çoxsu şərq fəlsəfəsində vurğulayırlar. O sanki bir testdir. Sən bir şeyə gəlib çatmısanmı? Hətta bu adamın axmaqlıq dərəcəsini də bəlirləyir. Mən çox spikerlərlə ünsiyyətdə oluram. Adamların çoxsu danışmaqda maraqlıdır. Dinləməkdə maraqlı deyil, susmaqda heç maraqlı olmurlar. Amma həqiqətin dadını bilən adam bu qayğıda olmur. O danışırkən müsahibəsini sındırmaq, ondan çox danışmaq, onun vaxtına girmək kimi belə bir qayğıları olmur onun. Həqiqəti bilən adam. Həqiqəti bilən adam üçün. O çox sakit olur. Sən çox danışmaq istəyirsənsə, o sənə 2 saat qulaq asacaq, heç nə danışmayacaq və çıxıb gedəcək. Narahatçılıq da hiss eləməyəcək. Konfutsu deyir, qohumlarının arasında heç vaxt danışmazdı, elə gülümsəyərdi. Ancaq tələbələri dinləmək istəyən adam olunca danışardı. İnanc məsələsində hər kəsin mövqeyi fərqli olur, amma sizin yanaşmanız, mən indiyə qədər baxdığım bütün çıxışlarınızda xüsusi bir dərinlik qatırsınız, dərinlik var sizin məsələnizdə. Belə bir sual verirəm sırf inancla bağlı. Sizcə Tanrıya inam ağlın nəticəsidir, yoxsa ağlın sərhədini aşmaq cəsarəti? Ağılla bağlı deyil, bu ürəklə bağlıdır. Ona görə Allah deyir ki, bol-bol şükür edin, bəlkə nicat tapanlar olasınız. Bu varlıq özü böyük bir hədiyyədir. Yəni, ürəyin ağlı ola bilər, o qismən, amma o, məsəl üçün, ağlın ağlı kimi, elmi ağıldan xeyli fərqli bir şeydir. İnsan varlığı anlamağa başlayanda və Quranda dərk eləyən orqan kimi ürək gedir, ağıl deyil. Okay. İnsan yetərli qədər təmizlənəndə, xeyirxah olanda şükranlığın səviyyəsi ki artır, o zaman o təşəkkürün ifadəsi olur səcdə. İnsana, məsələn, dinə gələndə deyirlər səcdə elə. Bu birisi nəyə oxşuyur? Uşağa bir şeylər verirsən, o təşəkkür eləməyi bacarmır. Valideyni deyir, təşəkkür elə. Nə deyərlər oğlum? Qızım, nə deyərlər? Sağ ol, deyir. Biz ona öyrədirik sağ ol deməyi. Ümid eləyirik ki, günlərin bir günü doğrudan da bu adamın qəlbi təşəkkür eləməyi öyrənər. Mömin elə bir transformasiya keçir ki, kamilləşmə prosesində, onun təşəkkür bulağının ağzı açılır qəlbində. O səcdə, o inam, böyük bir minnətdarlığın, böyük bir təşəkkürün, böyük bir bağın, ürək hadisəsinin ifadəsi olaraq ortalığa çıxır. Bir mənəviyyat fenomeni olaraq ortalığa çıxır, inanmaq. Məsələn, sevirsən sadəcə olaraq da, o sevgi artır və belə bir münasibətə gəlib dönür.
insani reaksiyaya gəlibdir. Çünki biz ağıl adamı deyil, biz ürək adamıyıq. Məsələn, həqiqət saydığın səni xoşbaxt eləyir. Xatırlamağın özü belə səni xoşbaxt eləyir, ilhamlandırır və Quranda deyir ki, həqiqət səslənərkən onu tanıyanlar oğullarını tanıyan kimi tanıyarlar və üzü qoyulu saqqalları üstə yerə qapanıb ağlayarlar. Yəni belə bir kövrəlmə prosesi yaranar. Bu bir şeydir, markerdir. Hə, əgər ona görə dedim, ateizmin həqiqəti yoxdur. Ateist beyin heç bir həqiqətdən ötürü ölməz. Ümumiyyətlə beyin heç nədən ötürü ölməz. Beyin heç nədən ötürü şəhid olmaz. Beyin heç nə ilə insani kontakt yaratmır. Bu ürəyin idrakının reaksiyasıdır. Ona görə də şərqdə insanın ürəyi ilə işləyərlər ustadlar, onun mənəviyyatı ilə işləyər. Mənəviyyat transformasiya olanda sən böyük həqiqəti anlamağa hazır duruma gəlirsən. Onu da anlamağa başlayanda bax belə reaksiyalar olur. İnam sonuçdur. O prosesin sonucudur, reaksiyadır, insani reaksiyadır. Ki mən həqiqəti nəinki həqiqət bilirəm, mən ona səcdə edirəm, mən ömrümü ona bağlayıram, mən onu ilə insani ürək bağları bağlayıram. Özümü belə qurban verməyə hazıram. Ömrüm də, günüm də, Quranda ayə var. Həyatım da, ölümüm də Allah üçündür deyən bir söz süni olmur, baskı olmur, həqiqət olur. Siz deyirsiniz ki, onda Allaha inanmaq, Tanrıya inanmaq, yəni ağlın işi deyil də, bu ürəyin işidir. O zaman elmi bir sübutu olmayan, ağla sığmayan bir şeyə inanırıqsa, bir toxuna biləcəyimiz bir şey deyil də, yəni bir toxuna biləcəyimiz bir şey yoxdur ortada və ona inanırıqsa, biz onda dəli olmalıyıq ki, buna inanaq. Çünki ağlımızı işlətmirik də, ağlımız qoyuruq qırağa və ürəyimizlə yanaşırıq. O adam ki, o yolu gedib, o ürəyi ilə gedib təmas eləyib həqiqətə. Sizin ağlınız təmas eləyə bilmir ona, onun ürəyi təmas eləyir ona. O orada əminlikdədir. Ona görə də ömrünü belə verməyə hazırdır, canını belə verməyə hazırdır bu şeyə, bu məqama. Amma belə bir dəlili olmayan adam yalnız ağılla anlamağa çalışırsa, onun nöqteyi nəzərindən bu dəlidir. Və gerçəkdən də əksər müdriklərə də şərqdə kənardan dəli eləyib. Bizim böyük Füzulimiz bu Məcnun obrazını elə belə yaratmayıb. Məcnun kənarda hamısı üçün Məcnun görünür, Qeys dəli kimi görünür. Amma Füzuliyə bu məcnunluq kimi görünmür. Böyük bir feyzli bir məqam kimi görünür içərdən. Quranda bir ayə var ki, yəni deyir, siz onun gördüyü ilə o ilə mübahisə edəcəksiniz. Onun gördüyü, təmas elədiyi bir başqa şeydir. Və dünyada ən böyük fırtına bir qəlbin həqiqətlə təmasından qopur. Məsələn, sivilizasiyalar bu fırtınadan yaranır. Məhəmməd adlı bir kişinin, bir insanın Allah yolçuluğunda, Allahı dərkində həqiqətlə elədiyi təmasdan müsəlman sivilizasiyası yarandı. Peyğəmbərlik budur. Bu o qədər nadir hadisədir ki, insanın həqiqət axtarması. İnsanlar var dövlət axtarırlar, karyer axtarırlar, seks axtarırlar. İnsanlar şöhrət axtarırlar. Nadir insanlar həqiqət axtarır. Hətta özünü elmə həsr eləyən adamlar belə diplom axtarır, şöhrət axtarır, həqiqət axtarmırlar. Həqiqətdə marağı olan qəlblər saylandı. Çox az olur. Ona görə İsa Peyğəmbər deyirdi ki, axtarın və siz mütləq tapacaqsınız. Qapını döyün və sizə mütləq açacaqlar. Bu qədər sadədir. Amma axtaran yoxdur. Və ya başqa bir sözlə deyir ki, həqiqətə gedən cığır çox dardır və çox az adam keçəcək oradan. O asfalt yol deyil. Məktəblərin yolu asfalt yoldur. Minlərlə uşaqları o yolla aparırlar, sən elm öyrənəcəksən. Amma elm öyrənmək həqiqət öyrənmək deyil. Bunu hələ bu duzsuzluğu bu vaxta kimi başa düşməyiblər. Mətinlər öyrənmək, başqa ağıllı kişilərin sözlərini əzbərləmək, ağıllı fikirləri beynə yazmaq həqiqət yolçuluğu deyil. Özgə ağlı ilə ağıllı olmaq mümkün deyil. Müdrik olmaq heç mümkün deyil. Sonda oxuduqlarımız hara gedir? Bir şey var kompüterdə,
Zibil Yeşiği adlı bir işare var. Vaxtaşırı düşür oradan da silinir. 40 gündən sonra silinir. Ona görə bir çox adamlar, mesela tələbələr adətən imtahan qutarandan 2 həftə sonra nə oxudular, nə əzbərlədilər, onu belə unudurlar. Lazım deyil onlara. Biz özümüz belə yəni Zibil iş. illərlə universitet Zibil iş. imtahanlara hazırlaşdığımız sualları 2-3 il sonra unuduruq. Hüseyin bəy, sizə bir şey söyleyeyim. Gəncliyimdə mənim üçün önəmli olan adlar, kitablar, zamanla indi 60-a yaxınlaşır da yaşım. Zamanla adları yadımdan çıxır. Mən savadsız adam olmamışam, harda oxumuşamsa 5-lə oxumuşam, nə bilim, qırmızı diplom almışam, həmişə fərqlənmişəm. Zamanla ağlımı müşahidə edirəm, görürəm ki, elə bir suda yazılan bir şeylər kimi yavaş-yavaş bir çox adlar, terminlər yadımdan çıxır. Çünki önəmli deyil. Amma yaşadığım təcrübə, həqiqət təcrübəsi yadımdan çıxmır. Neçə dəfə sevmişəmsə yadımdan çıxmır. İdrakın yeni bir boyutu yaranır. Bir şair var idi, Məhəmməd Aslanbəyli, sufi şairi idi. Görsənmir ona görə idi deyirəm, neçə vaxt tapa bilmirəm onu. Qəşəng misrası vardı. Unuttum o çağlarımı, beynimi yormaqlarımı, indi heç barmaqlarımı sanaya bilmirəm valla. Amma bu idrakın yeni keyfiyyətidir. Ki o barmaq saymaq texniki təfəkkürü təmsil eləyir. Yəni elə bir məqama gəlirsən ki, adlar yadından çıxır. Məncə yaş faktoru da var ortada. Yaş faktoru ola bilər. Yaş faktorunun özü də ilahi bir faktordur. Allah verib insana bu mərhələni. Gənclikdə sənin üçün önəmli olan şeylər 3 dənə ad əzbərləyirlər. Hinduşka kimi başını dik tutub gəzirlər. Baxırsan ki, bunun özünə inamının, bunun təkəbbürünün təməli nədir? 3 dənə ad əzbərləyib. Fikir verin cavanlar, biraz savadlı olan cavanlar sitat gətirəcək. O sitat baskı üsuludur. Baskı üsuludur. Sən mənim oxuduğumu oxumamısan. Səninlə özü arasında divar qoyur o dəqiqə. Müdriklər heç vaxt sitat gətirmirlər. Bir İngilis dilində başlayacaq bir sitatı deyəcək, sonra tərcümə eləyəcək. O Talih Yüzbəyev qəşəng oynayır bunu. My name is Maximus. Eləcə və ya ərəbcə bir şey danışacaq, sonra keçəcək onu Azərbaycan dilində izah eləyəcək. Bunlar hamısı toz quşu nümayişidir. Yaşlandıqca bu oyunlara girmirsən. Hər insanın həyatda bir hadisəsi olur, bir eşitdiyi bir fikir olur ki və söz olur ki, onun həyatını dəyişir. Belə bir sual verim. Sizin üçün həyatın yönünü dəyişən əsas fikir, əsas cümlə nə olub və hansı sözə bu qədər təsirlənmisiniz? Yenə bəlkə həyatımda ilk eşitdiyim böyük söz Asif Atan fəlsəfəsindən o söz oldu ki, həyatın mənası həyatdan artıqdır. Dünyanın mənası dünyadan artıqdır. İnsanın mənası insandan artıqdır. Bir çoxları üçün sadə görünə biləcək bir formul. Mən bunu 22 yaşımda ilk dəfə eşitdim. Papağım düşdü. Bu mənə mistisizmin əlifbasını vermiş oldu. Mən birdən-birə illərlə həyat qarşısındakı o çaşqınlığımın önəmli bir cavabını tapmış oldum. Başa düşdüm ki, göründüyünə sığmır bu həyat. Bizi incidən də odur ki, onun mənası böyükdür, görüntüsü isə yapalaq. Bəzi rəssamlar olur, çox kör-kobud çəkirlər insanları. Şeyin də bir əsəri var elə. Van Gogh'un da bir türmə həyatını təsvir edən bir şey. Əyri-əyri adamlar, bax beləsinə gedirlər. Qəsdən özü primitivizmə belə gətirirlər. Çünki məna ilə müqayisə eləyəndə həyat çox kör-kobud bir şeydir, formalardadır. Rembrandtın da son əsərlərində ironiya elə var. Özünə belə baxır, öz qoca halına gülür. Dünyanın mənası dünyadan artıqdır. Bu mənə çox bir qanad verdi mənim fikrimə. Üfüq açdı sanki. Mən mistisizmi ondan sonra rahat anlamağa başladım. Mistik təfəkkürü ki, bir şey deyirsən,
mənası özündən artıqdır. Məsələn, Quranın hər hansı bir ayəsini oxuyursan, sadə bir şey kimi görünür, mənasını isə yığıb yığışdıra bilmirsən. O qədimlərdə xristian rəsmlərində, ikonalarda insanı çəkirlər, ətrafında belə işıq halə də beləsinə qoyurlar. Bu o deməkdir ki, adam özünə yerləşmir. Bədən burada qurtarır, amma adam çox-çox kənarlarda hələ qurtaracaq. Aurası var da. Necə ki, insanın aurası onun bədəni ilə məhdudlaşmır, eləcə dünyanın da mənası, dünyanın gerçək görüntüsü ilə məhdudlaşmır. Bu mənə çox ləzzətli fikir kimi gəlmişdi 22 yaşımda. Amma sonra təbii ki, başqa fikirlər də oldu ki, mənim həyatımı aşama-aşama apardı da bugünə qədər gətirdi. Bugün hal-hazırda yaşadığımız dövrdə həyat daha sürətli, daha səs-küylü və daha qarışıqdır. Sanki insanlar özündən uzaq düşürlər. Və sualım bura gətirmək istəyirəm ki, sizcə müasir insanın ən böyük faciəsi nədir? İndiki yaşadığımız dövrdə bu qədər yeniliklər, bu qədər texnologiya, həyat özü, stresimiz daha çoxdur. Çünki daha çox finans fikirləşirik, daha çox maddiyyata gedirik istər-istəməz. Çünki indiki kapitalizm və s. və bunun yəni yaşadığımız mühit bunu gətirib çıxardır və insan necə həqiqətə qayıda bilər? Müasir insanında və ümumiyyətlə insanında, həmişəki insanında faciəsi varsa o da birdir. Ürəyindən ayrı düşmək. Ürək həqiqətlərinə qarşı bir həyat tərzinə girmək. Ki, mən məsəl üçün, ürək həqiqəti fərqlidir. Ürək həqiqətləri sevmək, paylaşmaq, bölüşmək, qucaqlamaq, bax, bu kimi şeyləri fərq qoymamaq, ədalətlə yanaşmaq, bunları ihtiva edir. Ağıl həqiqətləri isə yarışın içindədir, uğur konsepsiyası ilə düşünür, qalib gəlməklə, üstələməklə bu kateqoriyalardadır ağıl. Ona görə məsəl üçün ağlı kultivasiya edən adamlar hep sizə karyeralardan danışarlar. Ki sən şöhrətli olmalısan, sən uğur qazanmalısan, sən filan universiteti qurtarmalısan, sən filan sertifikat almalısan. Mütləq bax bu premiyalar, ödüllər, prizlər, bu hamısı o idrakın şeydir, cızdığı perspektivdir, o ağıldır. Amma ürək isə başqa cürdür və şərq fəlsəfəsi bizə ürək həqiqətlərindən danışır. Məsələn, mən bunu valideynlərlə münasibətdə anladım. Məsələn, uzun müddət mən başa düşmürdüm ki, niyə görə şərqin bütün müdrikləri, müdrik kitabları deyir ki, valideynlərinizə uf belə deməyin. Necə yəni fikirləşirdim? Axı bu valideyn ağılsız ola bilər, mənə bağışlayın, axmaq ola bilər. Da bütün gənclər, axmaq gənclər də böyüyüb bir gün valideyn olurlar və onlar da o statusda yaşayırlar. Yəni bu valideyn oldu deyə axmaqlıqdan çıxdımı? Bu da kimisə başına gəlir. Necə davranmalı? Bu necə konsepsiyadır ki, niyə bunlara uf belə demək olmazmış ki? Sonra biraz böyüyəndən sonra başa düşdüm ki, ürək günlərin bir günü ayılıb səni qətl eləyə bilər egoist düşüncələrə görə. Ürək. Ona vicdan deyirik də biz. Ürək deyər ki, bu nə axmaq ağılla sən düşünürdün. Bu, sənin ağılsız saydığın qadın və kişi gecələrini yatmayıblar səndən ötürü. Səni həyatlarına soxublar. Mən məsələn çox əziyyət çəkmiş valideyn olmamışam. Amma xırdıca bir detallı deyim ki, uşaqlar böyüyüb evdən çıxandan sonra baxdım ki, mən özümə hər ay ayaqqabı almaq imkanındayım. Sən demə, mənim pulum çatarmış ayaqqabı almaq, çünki uşaqlar var idi. Mən onların ayaqqabılarını düşünürdüm həmişə. Mən hər ay 1-2 köynək ala bilərdim bir şey özümə. Mən bunu eləyə bilmirəm, çünki onlar var idilər. Uşaqlar çox zaman bunu görmürlər. Bu fədakarlığı görmürlər ki, insanlar səni həyatlarına buraxıblar, səninlə hər şeylərini bölüşdürürlər, zamanlarını və sənin ölü qəlbin buna adekvat reaksiya vermir. Minnətdarlıq duyğusu yaranmır sənin ölü qəlbində. Və bu yaranmadığı üçün sənin Allaha da minnətdarlığın yaranmır. Ona görə sən həyata istifadəçi gözü ilə bir user kimi yanaşırsan.
Ancaq komfortunu hesablamağa başlayırsan, üstəlik hələ bir istehsalçıya hesab da verirsən ki, təmin eləyə bilməyəcəydiniz, niyə yaradırdınız? Bu tamam başqa bir ağıldır. Yaramaz bir ağıldır. O ağlı indi kultivasiya edirlər. Təbii insan ağlı isə yaxşılığa sevgi, məhəbbət və minnətdarlıqla cavab verir. Ürəyinin ağlı ilə. Ürəyinin ağlı ilə. Ona görə şərq ürəyi kultivasiya eləyir. Bax, məsəl üçün şeir fenomeni nədir? Siz məsələn texniki adamsınız da, şeir fenomeni, şeiriyyət nəyə görə yaşayır? Heç bir əhəmiyyəti yoxdur şeiriyyətin, poeziyanın. Hap-köpdür. Texniki baxışda desək, şişirtmələr və hap-köp. Amma o poeziya ürəyi yaşatmaq üsuludur. Oradakı romantik sözlər, oradakı sətirlər Ürəyin qidası. ürəyin qidasıdır. Biz ürəyimizi qidalandırmaq zorundayıq. İncəsənət ona görə mövcuddur. Ədəbiyyat ona görə mövcuddur. Biz ürəklə bərabər yaşayırıq. İnsanlıqdan çıxmıyor. Hə, elmlə deyil, həm də ürəklə yaşayırıq. Ona görə bu ürək həqiqətləri, onları ayrıca kultivasiya eləmək lazımdır. Sualınızın başına bir də gəlmək istəyərdim. Sualım onda idi ki, insanın ən böyük faciəsi nədir? Hə, və ən böyük faciəsi, bəli. Həqiqətə necə qayıda bilər? Hə, ən böyük faciəsi insanın ürəyindən uzaq düşməsidir. Bax, bunu danışıram. Ki, insan ürək həqiqətlərinin əleyhinə yaşayır. Məsələn, ədalətsizlik və egoizm ürək həqiqətinin əleyhinə yaşamaqdır. Ədalət deyir ki, necə ki, özünə yaxınlaşırsan, yanaşırsan, başqalarına da elə yanaş. Necə ki, özün üçün tərəzidə çəkilməyini istəyirsən, başqalarına da o ölçü ilə çəkinən. Amma tərbiyə deyil. O tərbiyədir. Tərbiyə də nədir? Ürəyin tərbiyəsidir də. Amma o Yəni, insanda onu siz valideyndən rasional- daha çox insan aslında axı valideyn uşağa onu öyrədibmi? Çünki ədalətdir, insanları başa düşməkdir, düşdüm, çox başa ətrafa düşdüm. verilən dəyərdir, insanın ətrafına tanımadığı insana verdiyi dəyərdir, özünün digər insanları başa düşməkdir. Bu mənim məsəl üçün mən də bir valideynəm və mənim yeganə düşündüyüm bir şeydir ki, yəni valideynin uşağa yeganə verəcəyi və ən vacib, yeganə deməyə də ən vacib bir şey odur. Çünki o valideyn onu öyrətməsə, ədaləti öyrətməsə, insanlara qayğını, digər tanımadığı insanlara nəvazişi verməsə, o gedib onu çöldə əldə edə biləcəyi bir məlumat deyil. Çöldə görəcəyi bir şey deyil. Yəni o valideyn onu veribsə, o var, verməyibsə o yoxdur. Yox. Məsələn, sizin düşüncənizlə bu məsəl üçün bir önəmli bir həyat vərdişidir ki, valideyn bunu uşağa aşılamalıdır, elə deyilmi? Amma sabah o elə bir vəziyyətə gəlib çıxacaq ki, elə bir pozisiyaya. Tutalım ki, bir imzası ilə bir-iki nəfərə zərər verə bilər, amma özü çox böyük bir gəlir əldə eləyə bilər. O, bunun qarşısında durmayacaq. Valideyn mənə belə aşılayıbdır, okey, amma mən birdən-birə 5-6 ilimin gəlirini qazana bilərəm. Mən istədiyimi eləyəcəm və o 5-6 ilin gəlirini alacam deyəcək uşaq. Əxlaqın rasional bir izahı yoxdur. Rasionallıq üzərində duracaq əxlaq yoxdur. İnsan gərək ürəyini inkişaf etdirsin ki, ürəyin məntiqi, ürəyin həqiqəti desin ki, sən nə edirsən? Sən bu adamı özündən ayrı tutmaq, onu mağdur vəziyyətə buraxmaqla öz köküvü qazırsan, ürək belə bir həqiqəti deyə bilər sənə. Məsələn, Dostoyevskinin Cinayət və Cəzası bunun üzərində qurulub ki, sənə elə gəlir ki, bu qadını öldürməklə sən qabağa düşürsən, amma sən öz varlığın kökünü qazırsanmış, bunu ürək deyə bilər sənə. Və bunu müqəddəs kitablar deyə bilər sənə ki, sən Allahla olan rabitəvə balta vurmuş olursan bu cinayətlə. Sənə sadə görünür ki, sən bunu qazanırsan da, sənə qazanc var. Nə olar ki, bir-iki nəfər qabağa çıxdı, indi sən güclüsən, o zəif durumdadır, sən bu durumdan istifadə edib qabağa gedirsən. Nə sənin əlini tutacaq bunu eləmək üçün? Ürəyi inkişaf eləməmiş adam təkcə ağlın məntiqi ilə valideynim mənə bunu deyib, ona görə mən də belə eləyirəm. Bu adamın özünün ürəyinə çatmayacaq, o adam gedəcək o cinayətə.
Ona görə də əxlaqın rasionalizmdə və ateizmdə heç bir kökü yoxdur. Əxlaqın kökü ancaq Allaha bağlıdır. Və Allah da ürəyi həqiqətlərini kultivasiya eləməklə insanın ömrünə gəlir. Ürəyi aktiv olmayan, elə bil ki, o radarı aktiv olmayan varlıqdır. O Allahla əlaqə qura bilməz. Allahın həqiqətləri də ona çatmayacaq. Müasir insanın ən böyük faciəsi ürəyindən uzaq düşməsidir. Texniki biliyi ruhani bilikdən daha üstün saymasıdır. Açıq mətndən deyirəm. Və bunu çox kultivasiya edirlər. Texniki biliyi bütləşdiriblər, heyran qalıblar. Elon Musk müasir dünyanın peyğəmbəridir. Çünki texniki zəkanı təmsil edir. Şairlər, Füzuli da bizim idealımız deyil. Azərbaycan gənclərinin idealı Elon Musk'dır. Onu təbliğ edirlər belə. Elon Musk'dan demişkən, dünyanın ən zəngin adamından danışırıq. Belə bir sualım var idi, indi verim o sualı sizə. Hər bir insan milyonçu ola bilərmi? Bilmirəm, Allah istəsə olar. Allah istəsə yoxsa özü istəyir? Qərb deyir ki, sən özün istəməlisən, amma hər hansı bir neməti verən Allahdır. İstəyən hamı istəyir. Dünyada paranı istəməyən adam var Allah xatirinə. Hamı səhər axşam istəyir də bunu. Bir-biri ilə söhbətləşirlər, dərdləşirlər. Hamının dərdi birdir, amma hamıya vermir Allah. Elə deyilmi? Allah vermir, yoxsa özü qazana bilmir onu? İndi çalışırlar, salsınlar insanın üzərinə ki, bu səninlə bağlıdır. Qərb idraki deyir ki, səninlə bağlı. Coachlar var bu dəqiqə. Auditoriyalar toplayırlar ki, parayla sənin problemin var. Para, sən milyoner olmuşsan, sənə bağlıdır bu. Mənsə məsələn Konfutsin oxudum. Konfutsin görünür həyatında bu olubdur. Bir parça var orada. Deyir ki, gəncliyimdə mən çox çalışdım zəngin olum. Hər peşəni də öyrəndim. Sonra deyir, anladım ki, göy mənim zəngin olmağımı istəmir. Ona görə bütün gücümü elmə verdim. O adam başa düşüb ki, Allah onu hansı amacla yaradıbdı. O böyük alim olmalıydı, filosof olmalıydı. Ona görə o bunu başa düşəndən sonra sakitləşib o funksiyanın üzərində yoğunlaşmağa başlayıb türklər demişkən. Bu hər bir elm adamının böyük mənada həyatında olur. O başa düşür. Yoxsa paranı kim istəmir ki? Sizcə onu deyən insan əslində öz zəifliyin ondan ört-basdır eləmir ki, məsələn, mən adam tanıyıram, çox insan, yəni həyatımızda olan insanlar, sizin dediyimiz kimi hamı çox pulu istəyir. Elə bir insan yoxdur və deyirsə ki, istəmirəm. Orijinal arzu deyil ki. Deyirsə ki, istəmirəm, o adam mənim üçün səmimiyyətsizdir. Çünki çox pul sənin övladların üçün xeyirdir, yaxşı həyatdır, yaxşı yaşamdır, komfortdur, öz komfortundur, yaxşı avtomobil idarə etmək sənin komfortundur, sənin bədənin üçün komfortdur, yaxşı idmana getmək sənin bədənin üçündür və s. Mənim dediyim sual oradadır ki, bir insan görəndə ki, pul qazana bilmir və bəlirli bir yaş, bəlirli bir gücü var da insanın ki, o fiziki gücdən sən artıq düşməyə başlayırsan və dərk edirsən ki, mən artıq bunu bacarmayacağam. Yəni, o arzuladığım cavanlıqda, enerjili olan vaxtımda mən bunu bacarmayacağam və milyonçu olmaq məndə alınmır deyə başlayıb şükür eləməyə ki, şükür buna da mənim deməli məqsədim elm imiş, mənim məqsədim deməli başqa imiş deyə özünə bəraət qazanmır və o bacarmadığı bir şeyi itirmiş, yəni ört-basdır etmiş sayılmır. O siz Konfutsiyonu tanımış olsaydınız, görərdiniz ki, o fəlsəfədə hansı dərinliklərə çatıb. Mən sırf Konfutsiyondan demirəm, ümumiyyətlə. Mən də ancaq sırf Konfutsiyon deyirəm. İnsan o dərinliyə gəlib çatanda, o dərinliyin özü ən böyük sübut olur ona ki, bunu Allah hər kəsə verməyibdi. Bunu mənə verib və məni bunun üçün hazırlayıbdı və çox-çox şükür edir. Quranda Fatihə surəsi var da, ilk müsəlmanların hər namazda işlətdiyi sözdür. Orada belə bir sətir var, bizi nemət verdiklərinin yoluna yönəldi. Və insanların çoxsu nemət deyəndə var dövlət, bahalı avtomobil, ev, eşik, pul təsəvvür edir. Allah isə Quranda deyir, kimə hikmət vermişəm, ona ən böyük nemət vermişəm. Ən böyük nemət verdiyi adamlar içərisində
İbrahimi, Yusifi, Lutu, Nuhu çəkir, bizə tanıtdırır Musanı ki, ən böyük nemət mən bu adamlara vermişəm. Konfutsi hiss eləyirdi ki, ona elə bir nemət verilib, ona görə də başa düşdü ki, milyonçu olmaq bunun yanında balaca bir şeydir. Çox balaca bir şeydir. Ona görə o özünü təskinlik deyil. Özünü təskinlik deyil. Mən də gəncliyimdə çox zəngin olmaq istədim. Çırpdım özümü sağa, sola, biznesə belə getmək istədim. Hadisələri Allah yönəltdi ki, hər dəfə məndə get müəllimlik elə, get müəllimlik elə və yalnız bu günümdə baxıram ki, hə, mən müəllimlikdən getsəydim, mən bu işi bişirə bilməyəcəkdim. Və sizcə siz o dediyiniz kimi və məqsədiniz olan kimi milyonçu olsaydınız, indi oturub belə bu haqqda o milyonçu Sıradan bir olan milyonçu vaxtda oturub olacaqdı. deməyəcəydiniz ki, kaş mən milyonçu olmazdım, kaş mən belə. Deməli mən milyonçu olmayacaqdım. Mənsə deyil, mənsə deyil. Onun tərsinəsini deməyəcəydiniz. Başa düşdüm. Məsələ burasındadır ki, milyonu da Allah var dövləti də Quranın konsepsiyasına görə onun üçün verir ki, o insanlar Allaha xidmət eləsinlər bunun vasitəsilə. Yəni sən hər bir halda Allahın əli olursan yer üzündə canişini olaraq. Sənə verir ki, sənin vasitənlə yer üzündə işlər görsün. Neçə adamı məsələn sən işə götürəsən, onlar səndən ruzi aparsın. Çünki bu bir talantdır da. Əgər bir adam iş qura bilirsə, böyük paralar qazana bilirsə, o müəyyən bir funksional işi olur. İndi təsəvvür edin ki, Konfutsi olmaq üçün yer üzünə gələn adam oturub milyonların idarə edilməsi və fabrik işlədilməsi ilə məşğul olur. Bu onun üçün çox maraqsız olardı. İnan ki, bir vaxtdan sonra başa düşdüm ki, bunu mən hələ Asifata demişdi gəncliyimdə, sonra illər sonra başa düşdüm. Dedi ki, oğul, sən heç kafedra müdürü belə olmalı deyilsən. Zamanı alacaq. O iclaslar məhv eləyəcək səni. Müəllimlik, məsələn, mən tam fərqindəyəm ki, müəllimlikdən gözəl heç nə yoxdur mənim üçün. Siz bir nöqtəyə toxundunuz bayaqlarım, onu danışmaq istəyirəm. Koçlarla bağlı və indiki hal-hazırda trend deyim, mod deyim, bu terminlər olan koçlar və məşhur olan koçlar. Siz dediniz ki, onlar insanları yönəldir ki, pul, beyin və s. bunların hamısını bağlayır. Doğrudan da pul qazanmaq o deyil ki, sizə kimsə bir motivasiya verməlidir və içinizdəki bir insanda o qədər, buna deyirlər, sahibkarlıq hissi deyim, entrepreneurship deyim ingiliscində və yəni bunun fərqli bir adları var da ki, içində sən onu alışıb yanmalısan və sən o hisslərlə yaşamalısan ki, mən sahibkar olacağam, mən çoxlu pulum olacaq. Yoxsa oturaq divanda hamımız çoxlu pul istəyək, amma heç nə eləməyək, məsəl üçün, onun üçün bir artıq vaxt xərcləməyək. Və o coachların fəaliyyətini necə dəyərləndirirsiniz? Mənə onların motivasiyası doğrudan da işə yarayırmı, yaramırmı, bu fırıldaqdırmı, onlar üçün pul, bizim üçün yalandırmı? Nə fikirləşirsiniz bu haqda? Bilirsiniz nə tərdir? Bax, məsəl üçün, çox adamlar görürəm ki, alim olmaq istəyirlər. Hətta filosof belə olmaq istəyənlər çox görürəm. Çox kitab oxuyurlar, elmi dərəcə alırlar, məsələ. Amma filosof ola bilmirlər, məsələ. Alırlar. Bir də görürsən ki, başqa birisi heç elmi dərəcəsi də yoxdur. Amma bu iş üçün doğulubdur. Çox yaxşı da onda bu alınır. Heç universitet belə qurtarmayıb. Oradan-buradan eşitdikləri ilə Oxuduqları, eşitdikləri çox gözəl bir arı pətəyinə, belə bir bal pətəyinə dönüşdürübdür daxili aləmini. Milyonçuluq da belə bir şeydir. Hamı bu həvəsə düşə bilər. Amma bunun da özünün adamı gəlməlidir. Allah bunu bu funksiyada görməlidir. Bir də belə bir konsept var da. Quranda bir ayə var ki, deyir, onlar deyir, bu dünyanın malını istəyərlərsə, verərik. Amma o bir dünyada paylar olmayacaq. Məsələn, təsəvvür edin ki, sizin Allah qatında biraz hörmətiniz var. Etdiyiniz xeyir əməllər, nə bilim, analarınızın duası, bir çox şeylər toplanıb, bir balaca hörmətiniz var orada. Kapitalınız var, belə deyək, Allah qatında. Və siz onu mütləq paraya transformasiya eləmək istəyirsiniz. İsrarla ondan para istəyirsiniz Allahdan. O parayın əvəzinə Allah sizə böyük elm verə bilər. O məşhur Yunus İmrə əhvalatındakı kimi nəfəs verə bilər.
Ya da bir torba buğda verə bilər sizə. Tapdıq ki, al götür get. İndi insanlar ki, israr eləyir ki, mən pul istəyirəm, ancaq pul istəyirəm. Allah da verir ona o pulu. Ondan sonra onun həyatı bomboş olur sonra. Yeah. O, elə. Pul olub boş olmayanlar da var. Çünki insan üçün, hər insan üçün faydalı şeylər fərqlidir. Məsələn, puldan daha önəmli keyfiyyətlər var ki, məsələn, o bu doğuluşunda bunları qazanmalıdır. Başa düşürsünüz? O isə ancaq pula odaqlandı, öz-özünü çaşdırdı. Məsələn, bir çox daxili aləmində inşa olunası divarları var. O divarlar tikilməyib, bu isə artıq dam alır özünə. Zənginlik haqqında düşünür. O isə başqa şeylərin üzərində işləməlidir. Ona görə insan Allahdan məncə düşündüyüm qədəricə xeyirlisini istəməlidir. Mənim üçün xeyirli nədirsə, Allahım, mənə onu ver, mən şükür eləyəcəm. Ona görə müdriklük şərqdə bir şey gözləmir, bir şey də arzulamır. Hələ Buddadan üzü bəri. Allah nə verirsə, ona şükür eləyirlər və nə verirsə, onu arzulayırlar. Əgər sənə elm veribsə, elmi çox istəyirsən, onun artmasını istəyirsən. Uçmaq qabiliyyəti veribsə, uçmağı arzulayırsan. Qaçmaq veribsə, sən pul veribsə, özün istəməmisənsə, ailən imkanlıdırsa və o imkan, o sərvət sənə qalırsa, sən istəməmsən, amma sənə qismət olubsa, onda Allah mənə məsləhət gördüyü puldur, çoxlu puldur. Ola bilsin elə olsun, amma əgər məsəl üçün hər Və ona halda başqa şey verməyəcək. talih hər halda individualdır. Ola bilir ki, zəngin atanın fərsiz oğlu olur. Məsələn, Kafka kimi və heç onun fabrikasına yiyə də durmur. Özünün qaramat yazıları ilə məşğul olur. Məsələn, belə bir şey də ola bilir. Ona görə Azərbaycanlarda belə bir qəşəng atalar sözü var ki, yaxşı oğul neynir ata malını, pis oğul neynir ata malını. Pis oğul olsa da bərbad eləyəcək bir neçə aya, yaxşı oğulsa istənilən vaxt qazana da bilər. Ona görə bu hər dəfə individualdır düşünürəm ki. Ata malı ilə zəngin olan olmur. Əgər adamın özünün qabında yoxdursa, o zəngin ola bilmir. Yer oturur sadəcə oraq. O fikrinizdən heç razı olmadım. Ki Allah pulu verirsə, istəyəndən sonra başqa şey vermir deyə bir şey yox. Yəni, bəzi adamlarda elə ola bilər. Ki, o adam israrla ancaq var istəyir. Halbuki onun ehtiyacı olan şeylər var, onlar istəmir. Okey, pulu verirsə, başqa şey vermirin, belə deyim də, net olaraq bu söz deməyin özü düzgün deyil axı, yox. Niyə? Yəni, hardan bilirsiniz ki, Allah ona pulu verdisə, Məsələn, mən israrla istəyirəmsə, özü Çox istəyirəm. gözəl, hə. Allah mənə pulu verirsə, başqa şey verməyəcək kimi Allahın əlində olan və Allahın istəyində olan bir şeyi biz insan olaraq deyə bilmərik axı. Yox, mən nə deyim? Allah onu, sənə bunu verirsə, onu verməyəcək. Məntiqi başa salmağa çalışıram. Məsələn, adam var ki, fəlsəfi talantı yoxdur. Amma vurur, öldürür özünü ki, mütləq fəlsəfə üzrə doktor olsun. Ona nail də olur. Və o boyda çaba xərcləyir. Allah çabaya görə qarşılıq verir. Çaba xərcləyir, bir dənə diplom alır əlinə. Diplomdan başqa heç nəyi yoxdur. Mən bunu həyatda görmüşəm axı. İnsan çaba xərcləyir, bir şey alır. Siz ki, pulu istəyir, pulu alır, amma pulu idarə edə bilmir. Pulu deyir, çörəyi ver çörəkçiyə. Allah pulu o adama vermək istəyir ki, o adam o pulla xeyir əməllər eləyəcək. Yəni, o ümumi simfoniyaya bir qatqısı olacaq. Yox, bu şəxsi egosunu məmnun eləmək istəyir, nə bilim, istədiyi əşyaları almaq istəyir, gəzmək, tozmaq istəyir. Bundan ötürü kainatı yaratmayıb Allah. Ki, sən öz şəxsi maraqlarına qulluq eləyəcək bir zənginlik əldə eləyəsin. Məsələn, elm öyrənən mütləq onunla paylaşmalıdır, elə deyilmi? Rəssam mütləq gəlib çıxdığı məqamdan paylaşmalıdır. Musiqiçi gəlib çıxdığı məqamdan paylaşmalıdır. Var dövlət də elə bir şeydir. O da bir nemətdir, o da paylaşmaq üçündür. Ölüm insanın ən böyük gizəmidir və kimisi buna son deyir, kimisi başlanğıc. Sizcə ölüm son nöqtədir, yoxsa yeni başlanğıcın maskası? İnsan ölümdən qorxur, yoxsa naməlumluqdan? İnsan naməlumluqdan qorxur. İnsan bilmir sonra nə olacaq. Amma həyatımıza baxanda görürük ki, hər bir mərhələnin bitişi
həmişə yeni bir mərhələnin yaranması deməkdir. Bu möhkəm qaydadır. Biz orta məktəbi qutaranda ağlayırıq. Balaca bir ölüm yaşayırıq. Eləcə ana bətnindən bu dünyaya gələndə də ağlamışdıq. Balaca bir ölüm yaşamışdıq. Amma sonra yeni bir həyat başladı. Uşaqlıqdan çıxanda ağlayırıq. Balaca bir ölüm yaşayırıq. Amma sonra yeni bir aqibət yaranır. Hər dəfə evlənəndə qızlar ağlayırlar. Balaca bir ölümdür. Oğlanlar da ağlayır. Oğlanlar da ağlayır. Göz yaşını gizlədə bilməyənlər ağlayır. Hə. Və bu bütün ömrü boyu bizi müşayiət edir. Hətta yerimizi dəyişdirəndə, ölkəmizi dəyişdirəndə, evimizi dəyişdirəndə biz bu balaca ölümləri yaşayırıq. Və hər dəfə də baxırıq ki, bundan sonra yeni bir həyat başlayır. Və nə vaxtsa bu bizim ürəyimizə və ağlımıza çatmalıdır ki, o böyük ölüm də başqa bir həyatın başlanğıcıdır, qapısıdır. Buna hazırlaşmaq lazım. Hər gün ölür və sən səhərə çıxırsan, yeni bir günə başlayırsan. Bunu 1000 dəfələrlə yaşayırsan ömründə. Günlər dəyişir və bunu yaradan da elə yaradıb ki, bu təkrar vasitəsilə də olsa insanın ürəyinə çatsın ki, dünənki günün ölümü yeni günün başlanğıcıdır. Məsələn, Buddada belə bir söz var ki, müdrik deyir, səhər yatağını köhnə ayaqqabılarını tərk eləyən kimi tərk edir. Olur mu sən təzə ayaqqabı alırsan, köhnəni çıxarırsan ayağından və atırsan zibil yeşiyinə. Bir son dəfə baxırsan, aylardır geydin onu. Xatirələrim. Hə, və bir daha girməyəcəksən o ayaqqabının içinə. Yeni ayaqqabı ilə həyatın davam edir. Köhnə gün də ölür. Sən yeni günə başlayırsan, çarpayıdan həmən qalx getginən. Əslində ölümlə daha mehriban, daha yaxın duyğulara çağırır bizi müdriklük ki, bu bizə qorxulu gəlir, çünki naməlumluqdur. Məktəbi qutaranda bizə qorxulu gəlirdi. Necə olacaq həyatımız? Evlənəndə bizə qorxulu gəlir. Necə olacaq həyatımız? Ata olanda bizə qorxulu gəlir, ana olanda qorxulu gəlir. Amma hər dəfə də başqa bir həyat yaradır. Ona görə ölüm, Quran da deyir ki, ölüm elə bu cürdür. Mənim qaydamda dəyişiklik görməzsiniz, deyir Allah. Ölüm həmişə yeni bir həyatın başlanğıcıdır. Ölür ki, insan dirilsin. Şərq fəlsəfəsində bir maraqlı bir belə anlayış var da, ölmədən öncə ölmək. Yəni bayaqdan danışdığımız mövzuda da. Bu qavramı siz necə açıqlayarsınız və var olmadığını dərk edən insan necə var olur? Var Var olmadığını dərk edən insan. Ölmədən əvvəl ölmək, ölüm bizim əl-qolumuzu tutur. Ölüm qorxusu çox ciddidir. Ölüm qorxusu bizim bütün qavrayışımızı deformasiya edir. Biz dünyanı doğru düzgün qavraya bilmirik. Ölüm qorxusundan azad olmadan dünyanı seyirdən həzz almaq mümkün deyil. Allahı da anlamaq mümkün deyil. Əgər sənin həyatın burada ölümlə yekunlaşacaqsa, ölüm də sənin üçün sondursa, onda bu həyat çox kədərli, əzablı bir hekayətdir. Və əzablı və kədərlidirsə, bunun heç bir mənasız adı da yoxdur. Şəxsi ölüm və o bir sərhəd çəkir. Şəxsi ölüm sərhəd çəkir. Sonsuz hekayəni və sonsuz mənzərəni görə bilmirsən. Məsələn, insan öz ölümünü aşacaq hərəkətlər eləməyə başlayanda, o da onun idrakından qaynaqlanır, insan müdriklüyə doğru yerimiş olur. Məsələn, ağac əkir, onun meyvəsini özü görməyəcək. Ağac bir 5-6 ildən sonra, bəzən 10 ildən sonra meyvə verəcək və bu ağac əkir, bilə-bilə ki, onun meyvəsini o yeməyəcək. Bax, bu ölümü aşan təfəkkürün fəaliyyətidir. Ona görə bu əməl idrak fenomenidir həm də. Bu adam o idrakda, o əxlaqdadır ki, bunu eləyir, bunun praktikasını eləyir. Xeyirxahlıq özünü aşmaq deməkdir. Özünü aşmaq deməkdir. Aclıq qorxusu, ölüm qorxusunun transformasiyasıdır. Ona görə ölümə çox zikr eləməyi tövsiyə eləyirdilər şərq müdrikləri ki, diqqətlə baxın, bu bədən öləcək. Əvvəlcə ölginən, ölmədən əvvəl öl, bu duyğu ilə barış, total olaraq barış. Bəlkə buna sənin bir
15-16 ilin həsr olunacaq. Ölümə zikr elə, bu mövzunu qapat. Sən öləcəksən. Sənə görə kainat istisna eləməyəcək. Biz uşaq olanda anama sual verdim ki, mama mən də öləcəm. Deyirdi, yox bala, sən böyüyənə bir şeylər kəşf edəcəklər alimlər. Sən ölməyəcəksən. Təxminən buna bənzər bir nağılla hər bir adam özünü sakitləşdirir. Amma kainat bizə görə heç bir istisna eləməyəcək. Peyğəmbərlər belə gəldilər, getdilər. Biz də öləcəyik mütləq. Ona görə ölmədən qabaq ölmək lazımdır ki, azad olasan. Bir çox sərkərdələr əskərlərini böyük şücaətə hazırlamaq üçün onlara kəfən geyindirirdi. Siz artıq ölmüsünüz. İndi isə vuruşun. Əlinizi qolunuzu heç nə sıxmasın. İnsan qəlbi belə gərgin olur. Qəlb də gərgin olanda həqiqətə doğru uça bilmir. Məsələn, mənim üçün podkastlarda, ya məsəl üçün kütlə qarşısında çıxışda ən problemli nöqtə odur ki, mən özümü komfortda hiss edeyim. Mən özümü rahat hiss edeyim. Mənim ürəyim çox rahat olsun. Onda o yaradıcılıqla məşğul ola bilir. Danışmaq da yaradıcılıqdır. O rahat olur. Ölüm qorxusu alt planda istənilən adamın yaradıcılığını boğur. Ondan mütləq azad olmaq lazımdır. Həqiqətə də ölüm qorxusunun gərginliyi ilə uça bilməsə, gərgin qanadlarla uça bilməz. Və son sual, sizin tez-tez toxunduğunuz bir fikir var, insanın öz mənini aşması. Hər şey sual da belədir. İnsan öz mənini aşanda başlayır. Hər şey insan öz mənini aşanda başlayır. Burada mən ego sərhədləridir də. Məsələn, xeyirxahlıq əməli egonu aşmaqdır. Özündən kənara çıxmaqdır. Özündən kənara çıxmaq da həmişə bu və ya digər dərəcədə ölümü aşmaqdır, sərhəddə aşmaqdır. Çünki bu dünyanı egoist birisi yaratmayıbdır. Bu dünyanı sonlu birisi də yaratmayıbdır. Məhdud birisi də yaratmayıb. Ona görə onun əsərini başa düşmək üçün sən də gərək öz sərhədlərini aşasan. Egovu kənara qoyasan. Egovu kənara, sonsuzluğa qovuşasan. Külli insan olasan, Nəsimi demişkən. Səndə belə bir transformasiya olsun ki, məsələn, bax, siz gedirsiniz hər hansı bir rəssamın emalatxanasına, siz onun əsərlərini anlayanmazsınız, rəssamla tanış deyilsinizsə. Onun necə düşündüyünü, nəyin üzərində işlədiyini anlamasaz, siz onun əsərlərini açar tapmayacaqsınız. Hər rəssamın da yaradıcılığın öz açarı var. Bu rəssamı anladım, o birisini də anlayacağım deyə bir şey yoxdur. Ona görə də dünyanı yaradan da ölümsüz olduğu üçün insan da gərək ölüm sərhəddini aşsın, ego sərhədləri aşsın, bunu aşmaq üçün lazım olan praktika ilə məşğul olsun, o praktika o fikri dərinləşdirir. Məsələn, mənə görə xeyirxahlıq əməli idraki aktdır. İdraki egodan qurtarır, o sərhədlərdən qurtarır. Mən, ancaq mən, məhdud mən, o gərginlikdən qurtarır. İnsan sonsuzluğu dərk eləmək üçün özü sonsuz olmalıdır. Əbədiyyəti dərk eləmək üçün özü əbədi olmalıdır. Bunu dərk eləməlidir. Ona görə o mənin aşılması, dəf olunması o keyfiyyətlərə doğru getmək üçündür. O keyfiyyətlərdən biraz nəsib olmayanın həqiqətdən keyf olmur. Həqiqəti anlayır, keyf ala bilmir. O qədər anlayanmır. Təşəkkürlər. Çox sağ olun, gəldiniz. Dəyərli vaxtınızı bizim üçün ayırdınız. Minnətdaram sizə. Sizin o səsinizdən mən doğrudan da rahatçılıq tapıram, doğrudan da izləyicilərinizi başa düşürəm və bu fəaliyyətinizdə, bu işlərinizdə bol-bol uğur arzu edirəm sizə. Sağ olun, çox sağ olun. Bu videonun da sonuna gəldik. Üzləşməyə baxırdınız. Gələcək bölümlərimizdə qonaq qismində kimlər görmək istəyirsinizsə şərh bölməsində qeyd etməyi unutmayın. Kanala abunə olmağı, videonu bəyənməyi və dostlarınızla paylaşmağı bizdən əsirgəməyin. Özünüzə və üzünüzə yaxşı baxın.